Bu il may ayının 24-dündən 25-inə keçən gecə Qədir gecəsi kimi ehtimal olunan gecələrin birincisidir. Qurani Kərimin Qədir gecələrinin birində nazil olduğu ehtimal olunur. Hədislərdə deyilir ki, Qədir gecəsinin səhəri günəş şüasız doğar, gözləri narahat etməz. Çox əhəmiyyətli bir gecə olsa da, vacib buyurulan bir əməli yoxdur. Amma məxsusi olaraq bu gecə gün batandan sübh azanına qədər Allaha xatir əhya saxlamaq, yəni oyaq qalmaq, ibadət edilməsə bilə böyük savab sayılır. Bu gecə insanlar məscidə gəlir, Quran oxuyur, namaz qılır və dualar edirlər. Bu gecə edilən ibadətlərin adi günlərdə edilən ibadətlərdən qat-qat artıq savab olur. Qədir sözü məqam, şərəf və əzəmət anlamına gəlir. Bu gecəyə həm də Leylətül Qədir, yəni hökm və ya müqəddərat gecəsi də deyirlər. Qurani Kərimin Qədir surəsinin 3-cü və 4-cü ayəsində bu gecə haqqında belə deyilir. Qədir gecəsi min aydan daha xeyirlidir. O gecə mələklər və ruh, Rəbbinin izni ilə hər bir işdən dolayı yerə inərlər.